daş ürəklərdə yanıb, daşları sındırdım oğam. Haqqa düşmən olanı haqqa tapındırdım oğam. Nə güman eyləmsən ondakı tilsimləri sən, kürü ahı ilə qurutdu, salı yandırdım oğam. O ürək yanğısı, göz yaşları bir çəngə bulud, oyadıb yaddaşı, vicdanı utandırdım oğam. Çox kitablar oxudum, zənn elədim bəxtiyaram, mənə çox mətləbi, ahəstəcə qandırdım oğam. Azərbaycanı bütün dünyada tanıdan, bəşəriyyətin şah əsərlərindən biri muğam sənətidir. Muğamın tarixi çox qədimdir. Şərq musiqisinin möhtəşəm sənət abidələri olan muğamların yaranması hələ keçən minilliyə, yəni İslama qədərki dövrə aid edilir. Onun köklərini də zərdüşlüklə bağlayırlar. Muğam sözünün mənası da Allah tərəfindən göndərilən musiqi kimi izah olunur. Muğam, ilahinin qüdrəti ilə insanların ruhunu təmizləyir, saflaşdırır. Muğam azərbaycanlı üçün təfəkkür tərzi, dünya görüşü, mənəviyyat, həyat və sənət haqqında fəlsəfi fikirlərinin ifadəsi, yetişdiyi mühit, nəfəs aldığı abuhavadır. Qədim dövrlərdə peşəkar xalq ifaçılarının yaratdıqları musiqi, nəva, rah, xosrovani adlanırdı. Musiqi mədəniyyəti inkişaf etdikcə isə yeni forma və janrlar meydana gəlmişdi. Bir sənət növü kimi muğamın yüksəlişi orta əsrlərə, müsəlman renesansı dövrünə aiddir. Şərq mədəniyyətinin çiçəklənməsi dövründə Azərbaycanda adı bəşər mədəniyyəti xəzinəsinə qızıl hərflərlə yazılan böyük sənətkarlar yetişmişdi. Nizami Gəncəvi, Xəqani Şirvani, Məhəmməd Füzuli kimi mütəfəkkir şairlərin poema və qəzəlləri, Səfiyyətdin Urməbi, Əbdülqadir Marağayı, Mir Möhsün Nəvvab kimi musiqişünas alimlərin risaləri bizim üçün əsl sənət dəryasıdır. Kül halında məntiqi inkişaf qaydası üçün mütəşəkkil məcmusudur. Dəstgah sözü dəst, bütöv, tam, yax, yer, mövqə deməkdir. Dəstgah, muğamın vokal instrumental şəkildə bütün hissələrinin, şöbə, cuşə, rəng, təsniflərin tam, bütövlükdə, muğam kompozisiyasının tələbləri səviyyəsində ifası deməkdir. Dəstgahın ən başlıca xüsusiyyəti, muğam şöbələrinin və cuşələrinin təsnif və rənglərin məntiqli surətdə ardıcıllaşaraq silsilə yaratmasından ibarətdir. Bunun da nəticəsində muğam dəstgahlarının özünə məxsus inkişaf dramaturgiyası yaranır. Muğam dəstgahlar bunlardır. Rast, Mahur Hindi, Orta Mahur, Bayatı Qacar, Şur, Seyga, Zabul Seyga, Mirzə Hüseyin Seygahı, Şüştər, Çaharga, Bayatı Şiraz, Humayun. Zərb muğamlar instrumental müşayiəti dəqiq və sabit ölçülü musiqidən, vokal qismi isə ritmik cəhətdən sərbəst improvizasiya əsasında ifa olunan, mürəkkəb və dəyişkən vəzinli muğamdan ibarət Azərbaycan orijinal xalq musiqi formasıdır. Zərb muğamlar bunlardır. Heyratı, Arazbarı, Səmai Şəms, Mani, Mənsuriyyə, Ofşarı. Əsrlər boyu şifahi ənənəli professional musiqi növü kimi inkişaf etmiş muğam, 20-ci əsrin əvvəllərində Azərbaycanda Avropa ənənəsinə əsaslanan bəstəkar yaradıcılığını meydana gətirən təkənverici qüvvəyə çevrilmiş və bununla da milli musiqimiz yeni bədii sistemə daxil olaraq muğamı yenidən müstəviyə çıxarmışdı.
1908-ci ildə Azərbaycan Bəstəkarlıq Məktəbinin banisi Üzeyir Hacıbəlinin yaratdığı ilk milli opera və şərq aləmində ilk opera olan Leyli və Məcnun muğamlara əsaslanmış və bu da muğam opera janrının əsasını qoymuşdu. Azərbaycan dövlətinin muğam sənətinin inkişafına göstərdiyi diqqət və qayğı, UNESCO-nun xoşməramlı səfiri, Mehriban xanım Əliyevanın təşəbbüsü və bilavasitə rəhbərliyi ilə həyata keçirilən layihələr, Muğam İrs, Muğam Dəstgah, Muğam Ensiklopediyası, Muğam İnternet, Muğam Antologiya, Muğam Dünyası, Muğam Mərkəzi layihələri, milli mənəvi dəyərlərimizin qorunması və Azərbaycan mədəniyyətinin təbliğində xüsusi rol oynayır. Muğam sənətini yaşatmaq, qədim ifaçılıq ənənələrini yenidən inkişaf etdirmək, gənc ifaçıları üzə çıxarmaq və muğam sənətinin dünyada təbliğini gücləndirmə məqsədilə Heydər Əliyev Fondu tərəfindən 2005 və 2007-ci illərdə muğam müsabiqələrinin keçirilməsi önəmlidir. Bakı şəhərində Beynəlxalq Muğam Mərkəzinin yaradılması xüsusi əhəmiyyətli hadisədir. 21-ci əsrin başlanğıcında Azərbaycan muğam sənəti öz intibah dövrünü, klassik muğam ənənələrinin çiçəklənməsi dövrünü yaşayır. Güzellikten haydera.